Deməli uşaqlar, bu günləri buraxılış imtahanına ən çox düşən təyin oblasının tapılmasına aid 9 nümunəyə baxacağıq. Bu nümunələrə baxsaz artıq siz təyin oblasına aid bütün sualları yaza biləcəksiniz. Deməli, birinci sualımız xətti funksiyadır. Yəni deyir ki, 3x plus 6 funksiyasının təyin oblasını tapın. Uşaqlar, təyin oblasti x-in ala biləcəyi qiymətlər deməkdir. Yadda saxlayaq bunu. Və x-də əgər kök yoxdursa, x yəni kökün altında deyilsə, x məxrəcdə deyilsə, onda bizim təyin oblastımız mənfi sonsuzluq, müsbət sonsuzluq olur. Yəni x-ə heç bir problem yoxdur burada. X-ə istədiyimiz qiyməti verə bilərik. Kəsir verərik, mənfi verərik, sıfır verərik. Heç bir problem yaranmır. Yəni bütün xətti funksiyanın təyin oblastı mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Keçirik ikinci ifadəmiz. İkinci ifadəmiz kvadratik funksiyadır və burada da kök altı, kəsir falan olmadığına görə burada da bizim təyin oblastımız, yəni x-in ala biləcəyi qiymətlər mənfi sonsuzluqdan müsbət sonsuzluğa olacaq. İndi isə keçirik üçüncü ifadəmiz. Kubik funksiyadır, amma yenə də xətti kvadrat, daha doğrusu kök və kəsir olmadığına görə deməli burada da bizim xətti funksiyamızın, kubik funksiyamızın təyin oblastı mənfi sonsuzluq, müsbət sonsuzluq olacaq. Dördüncü ifadəmizdə modul funksiyasıdır uşaqlar. Modul ifadəsidir və modulda da kök və kəsir olmadığına görə deməli bunun da təyin oblastı mənfi sonsuzluqdan müsbət sonsuzluq olacaq. Yəni burada da x-ə istədiyimiz qiyməti verə bilərik. Beşinci sualımız isə rasional ifadədir. Yəni məxrəcdə görürük ki, x var. Və biz bilirik ki, məxrəcimiz 0 ola bilməz. Ona görə sadəcə məxrəci, yəni x üstə gəlirsə 0-dan fərqli götürmək bəs eləyir. Və buradan alırıq ki, x-imiz fərqlidir mənfi 3-dən. Yəni bizim təyin oblastımız mənfi sonsuzluqdan mənfi 3-ə birləşir. Mənfi 3-dən müsbət sonsuzluq olacaq. Yəni mənfi 3-dən başqa x-də heç bir problem yoxdur. Altıncı sualımız isə cüt dərəcədən kök 6 ifadədir uşaqlar. Yəni bu dərəcəmiz 2-dir. 4 də olsa, 6 da olsa, 8 də olsa həmişə kökün altı 0-dan böyük olmalıdır. Yəni x-ə elə bir qiymətlər verməliyik ki, kökün altı 0-dan böyük alınsın. Bu ifadəni tapmaq üçün kökün altını 0-dan böyük götürüb həll eləyərik. Və buradan da x-imiz böyük bərabərdir 4 alınır. Yəni x-i 4-dən böyük götürsək, bizim ifadəmiz kökün altı ifadəsi həmişə 0-dan böyük olacaq. Yəni bizim cavabımız oldu 4-dən müsbət sonsuzluğa istənilən ədədi verə bilərik. 7-ci isə tək dərəcədən kök 6 ifadədir uşaqlar. Tək dərəcədən kökün altı mənfi də ola bilər, sıfır da ola bilər, müsbət də ola bilər. Ona görə burada x-ə istədiyimiz qiyməti verə bilərik. Yəni 7-ci sualın cavabı mənfi sonsuzluqdan müsbət sonsuzluğa olacaq. Yəni tək dərəcədən kök 6 ifadələrin qiyməti təyin oblastı mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Və gəlir indi 8-ci sualımız. 8-ci sualımız da elə ikinci sualla eynidir uşaqlar. Yəni kvadratik funksiyadır, sadəcə təpə nöqtələri ilə yazılıb və deməli burada da dedik ki, bütün kvadratik funksiyalarda əgər kök 6 və kəsir yoxdursa, təyin oblastımız mənfi sonsuzluqdan müsbət sonsuzluq olacaq. Deməli, burada da ifadəmiz mənfi sonsuzluq və müsbət sonsuzluqdur. İndi isə gəlirik 9-cu suala uşaqlar. 9-cu suallarda isə həm kök 6 var, həm də kəsir var. Deməli, ikisinin də şərtini nəzərə almalıyıq. Kökün altının şərtinə görə 2/5 bölünsün x üstə gələ 6 0-dan böyük bərabər olmalıdır. Amma kəsirə görə isə məxrəcimiz 0 ola bilməz. Deməli biz burada x-i 5-ə bərabər götürəcəyik, köklərini tapmaq istəsək. 6-dan isə mənfi 6-dan isə fərqli götürəcəyik və çünki mənfi 6 ola bilməz, məxrəcimiz 0 ola bilməz. İntervallar üsulundan istifadə edib bunun həllini tapmağa çalışacağıq. Deməli sıra ilə düzsək birinci mənfi 6 gəlir, sonra isə 5 gəlir. İntervalları qaldırsaq, indi 5-dən sağda bir ədəd, məsələn 5-dən sağda 6, 7, 8, 9, 10 gəlir. Bu ifadələrin özləri müsbət olsa da, bizə aparıb yerinə qoyanda alınan cavab maraqlıdır. Məsələn, burada bir 7 götürsək, aparıb ifadədə yoxlasaq, məsələn 7-dən 5 çıxsaq müsbət, 7-nin üstə 6 gəlsək müsbət. Deməli, müsbəti də müsbətə bölsək, müsbət olur. Və ümumiyyətlə, x-imiz mənfi deyilsə bu ifadələrdə, həmişə sağ tərəfdə müsbətdən başlayırıq. Bura müsbət oldu. Deməli, bura mənfi olacaq, burada müsbət olacaq. Bu ardıcıllıq o vaxt dəyişir ki,
kvadrat falan olsun, kvadrat modul olanda bu ardıcıllığımız dəyişir. Yoxsa həmişə ardıcıl formada düzülür və bizdən də son cavab olaraq sıfırdan böyük olan ifadələri istəyirdi deyə sıfırdan böyük, yəni cavabları müsbət alınan hissələri götürəcəm. Bax, bu hissəni bir də bu hissəni. Yəni cavabımız olacaq mənfi sonsuzluqdan mənfi 6-ya qədər. Çünki bu tərəf mənfi sonsuzluqdur. Və burada qeyd edək ki, 5 də dolu dairə idi, 6 isə boş dairə idi. Yəni 6 daxil deyil. Birləşir. 5 daxil olmaq şərti ilə 5-dən müsbət sonsuzluğa qədər. Bu qədər. Sağ olun. Təşəkkür edirəm.